Sosial sfera, əhalinin güzəranının yaşlılaşdırılması hər zaman dövlətin diqqət mərkəzində olan prioritet məsələlərdəndir. 2019-cu ilin əvvəlindən həyata keçirilən sosial islahatlar az təminatlı ailələrin, pensiyaçıların və əhalinin xüsusi qayğıya ehtiyacı olan hissəsinin rifah halının yaşlılaşdırılmasına xidmət edir. Bu il ölkə başçısının qərarı ilə minimum pensiya 2 dəfə artırılıb. Əvvəlcə 116 manatdan 160 manata qaldırılan minimum pensiya məbləği oktyabrın 1-dən 200 manat olacaq. Ümumiyyətlə az maaşlı vətəndaşları, pensionerləri çox sevindirir. Bu, prezidentin bu tədbiri çox təqdirə layiq bir tədbirdir. Hesab edirik ki, ümumiyyətlə bizim ölkədə sosial tədbirlər, sosial idarə etmənin sosial aspekti xüsusilə diqqət mərkəzindədir. Ümumiyyətlə, sosial vəziyyətə çox güclü nəzarət olunur. Yəni, pensiyaçıların pensiyasından, ümumiyyətlə, onlara xidmət sahələrində də böyük üstünlükləri var, güzəşləri var. İnanılır ki, daha da gələcəkdə bunlar artacaq. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Sosial Təminat Şöbəsinin müdiri Babək Hüseynovun sözlərinə görə, əmək pensiyasının minimum məbləği il ərzində 72,4% artırılıb və bu 660 min pensiyasını əhatə edir. Əmək pensiyasının üç növü var. Əlilliyə görə pensiyalar, yaşa görə pensiyalar və ailə başının itirməyə görə pensiyalar. Hər üç növ burada əhatə olunur. Yəni əmək pensiyasının hansı növündən asılı olmayaraq birmənalı şəkildə 200 manatdan aşağı əmək pensiyası olan şəxs ölkəmizdə qalmayacaqdır. Bundan başqa, qanuna edilən dəyişikliklə sığorta olunanların fərdi hesabının sığorta hissəsində qeydə alınan pensiya kapitalı hər il əvvəlki ilin inflyasiya səviyyəsində indeksasiya olunacaq. Məsələn, vətəndaşın pensiya kapitalında 10 min manat vəsait varsa və illik inflyasiya səviyyəsi 6%-dirsə, o zaman həmin məbləğə 600 manat əlavə olunacaq. Bu da sözsüz ki, gələcəkdə pensiya hüququ qazanan şəxslərin indidən həmin hüquqların gücləndirilməsidir. Yəni, həmin faizlə ifadə olunan dərəcədə onların pensiya kapitallarında artımlar olacaq və gələcəkdə həmin şəxslər pensiya çıxdıqda onların pensiya məbləğində artımları hiss edəcəklər. Qeyd edək ki, bu il minimum pensiya məbləğinin əhəmiyyətli dərəcədə artırılması nəticəsində ölkəmiz minimal pensiya üzrə alıcılıq qabiliyyətinə görə MDB-də birinci yerdədir. Səbuhi Turan, Səbuhi Mustafayev, ATV Xəbər.